Salam, axşamınız xeyir olsun. Əziz həmvətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Vəd elədiyimiz kimi növbəti söhbətimizə başlayırıq. Bugünkü mövzumuz vərəsəlik. Əvvəldən deyim ki, bu vərəsəlik institutu mülki hüquq sahəsində ən böyük institutlardan biridir. Namizəd bəy, salam, xoş gəldiniz. Axşamınız xeyir olsun. Vərəsəlik institutu ən böyük diri həcmli institutlardan biridir və bu sahədə olduqca böyük problemlər var, həm təcrübədə, həm də qanunvericilik baxımından. Mövzunun çox böyük və hərtərəfli olduğunu nəzərə alaraq, həm də bir çox dostlarımız mənə irad bildirdilər ki, deyəsən çox danışırıq, onların vaxtı çox gedir, dinləmək də insanları yorur və s. Ona görə də xahiş edədilər ki, mümkün qədər qısa danışaq, 10-15 dəqiqə, maksimum 20 dəqiqə. Ona görə də mən çalışacağım ki, bu günləri vərəsəliyi ilə bağlı gələn sualları seçmişəm. Son vaxtlarda isə bu mövzu ilə bağlı 120-130 arası belə sual gəlib. Onları çeşitləmək də biraz xeyli vaxt apardı. Mən çalışacağım ki, o gələn suallar əsasında ilkin bu vərəsəliyin ümumi anlayışları məqsəd çatdırım. Növbəti söhbətlərimizdən başlayaraq qanunüzü vərəsələrdən başlayıb qalan problemləri sizinlə bir yerdə müzakirə edəcəyik. Dostlar, həm də bəzi qardaşlarımız məndən israrla xahiş edirlər ki, seçkilə bağlı mövzuları artıq qabağa salaq. Vəziyyət tamam ölkədə başqa cürdür. Bilirsiniz ki, prezident seçkilərinin növbədən kənar keçirilməsi ilə bağlı qərar qəbul olunubdur. Bu da haqlı olaraq vətəndaşlarımızda, siyasi partiyalarda, ayrı-ayrı sosial qruplarda böyük təşviş və narahatlıq yaradıbdır. Əladdin Məmmədov, xoş gəldiniz. Vərəlizadə, salam. Salam, qardaşım. Səidə xanım, salam, axşamınız xeyir olsun. Namiq Sadıq, salam, xoş gəldiniz. Anar Rüstəmli, Ramin Əhmədov, xoş gəldiniz. Rəhim Kələşov, axşamınız xeyir. Rəhim, axşamınız xeyir. Salam, qardaş, Süleyman, salam. İbadət və həmişə olduğu kimi bizimlədir. Zahir Füzuli, xoş gəldiniz. Deməli, əhalidə çox böyük təşviş və narahatçılıq var. Ölkədə nə baş verir? Ona görə də mən təbii ki, sizi başa düşürəm, o dostların narahatçılığını bölüşürəm. Bilmirəm, əgər çoxluq belə tələb edəsə ki, biz əvvəlcədən planlaşdırdığımız kimi, vərəsəlikdən yox, məhz seçki məcəlləsindən, seçki hüququndan, bu sahədə olan nöqsanlardan və problemlərdən danışaq, mən çox böyük həvəslə canı dildən bunu edəcəyəm. Adizə bir anons olaraq bir şey deyim ki, mən bu barədə hələ həbsdə olanda bir böyük məqalə yazıb göndərmişdim qəzetlərə, onu yaymışdım. Mərkəzi Seçki Komissiyasının təşkili prinsipləri ilə bağlı. Dostlar, mənim bu keçən söhbət əsnasında hörmətli AXCP sədri Əli Kərimli etdiyi müraciət bir çox dostlarımızda haqlı, belə deyək, rəğbət yaratsa da bir çoxlarında narahatlıq da yaradıb. Hətta çox hörmət elədiyim bizim vəkil qardaşımız Osman Kazımlı mənə irad bildirib ki, mən Müsavat Partiyasını aşağılamışam. Niyə, necə aşağılamışam özü? Heç özüm də bilmirəm. Osman bəy də yazdı, mənə demədi. Amma həmin o müraciətdən sonra cəmiyyətdən çox salı zənglər aldım. Müxtəlif yerlərdən, xarici ölkələrdən, Azərbaycan rayonlarından və s. Və mən başa düşdüm ki, hamımızı narahat edən, xüsusilə də çoxluğu narahat edən problem, sən demə, hamıya məlumdur. Sadəcə olaraq nədənsə kimlərsə bunun üstünü vurmur, bu problemdən kənara qaçırlar. Və orada mənə irad bildirdilər ki, vaxtilə belə seçkilərdə iştirakı xəyana təsir edən Qurban Məmmədov nəyə görə, hansı arqumentlərə əsaslanıb Əli Kərimli və Azərbaycan xalqını seçkilərdə fəal iştiraka çağırır. Ola bilsin ki, mən fikrimi düzgün ifadə edə bilməmişəm və yaxud da tam deyə bilməmişəm. Dostlar, mən ümumiyyətlə Azərbaycanın bu vəziyyətdə başsız saxlanmasına, canavarlar süfrəsində kimlərinsə yemi olmasına
laqeyd qalmanın tərəfdarı deyiləm və bunu özümə, öz nəslimə, həm nəslimə, xüsusilə də Azərbaycan Milli Azadlıq Hərəkatının hörmətli iştirakçılarına yaraşdırmıram və layiq bilmirəm. Biz bu ölkəni, bu dövləti Rus imperiyasının əlindən alıb müstəqil ona görə etmədik ki, kimlərsə bu ölkəni talasınlar, ditsinlər, dağıtsınlar və Azərbaycan xalqı zülm içində yaşasın. Onun gənclərinin gələcəyi qeyri-müəyyən olsun, əhalinin 60-70% zorən cinayətkar edilsin, hamı gözü qıpıq, gözü kölgəli edilsin ki, istənilən vaxt, istənilən adamın qulağından tutub həbsxanaya soxa bilsinlər. İstədikləri edə bilsinlər. İstədikləri haqsızlıqları və qanunsuzluqları törədib, həm də cəzasız qala bilsinlər. Biz bu dövləti buna görə müstəqil etməmişik. Ona görə hesab edirəm ki, Milli Azadlıq Hərəkatının bütün veteranları, mən hamıya müraciət edirəm. Bu məsələdə hamı öz mövqeyini bildirməlidir. Bizim bu qaydada ölmək haqqımız yoxdur. Yəni bizim dinc adam kimi ölmək haqqımız yoxdur, çünki özümüzdən sonra çox çirkin bir miras bıraxmışıq. Çox dəhşətli bir miras bıraxmışıq. Ona görə də mən Əli Kərimliyə müraciət edəndə elə belə sadəcə olaraq seçkidə iştirakı çağırmamışam. Əvvəla mən deyim ki, Azərbaycanda normal seçki mühiti yaradılmadıqca, bəli, Milli Şuranın, AXCP-nin qərarı düzgündür, belə oyunda iştirak eləmək olmaz, lakin bu seçki prosesini də tam nəzarətsiz buraxıb, başlı-başına buraxıb, kənarda müşahidə etmək olmaz. Mən qəti əminəm ki, biz xalqımıza müraciət edib, əlimizdən gələn bütün imkanları işə salıb, xalqın mütləq əksəriyyətini bu prosesə qoşa bilsək, yalnız bir tələbinə, Azərbaycandan normal seçki mühitinin yaradılması tələbinə. Biz nəticəyə nail ola bilərik. Həm də müsbət nəticəyə. Bu rejim dəyişər. Xalq öz iradəsindən uyğun hakimiyyət formalaşdırar. Qabil bəy, axşamınız xeyir olsun. Rəhmin Əhmədov, xoş gəldiniz. Bahadur bəy, Gəncəli qardaşlarımıza salam deyin. Axşamınız xeyir olsun. Məhbub Lətvov yazır ki, milləti meydana çağırmaq lazımdır, regionlarda qaldırmaq. Nəzrin Abbaslı, xoş gəldiniz. Əxtiyar bəy, güzəl salamlar. Nilviyə xanım yazır ki, bu rejim bizləri yaman günə qoydu. Mən hesab edəmirəm ki, Nilviyə xanım, rejim bizi bu günə qoyub. Biz özümüz, xalq olaraq özümüz günahkarıq. Kənardan heç də incimək haqqımız yoxdur. Heç bir xalq özünə bu son 20 ildə baş verənləri rəva görməzdi ki, biz gördük, biz dözdük. Və sanki dözümlü xalq olduğumuzu sübut etmə yarışında iştirak edirik. Hamı buna çalışır. Dilara xanım, xoş gördük, xoş gəldiniz. Axşamınız xeyir olsun. Məsələ olduqca ciddidir. Həddən artıq ciddidir. Seçki mühitinin, bilirsiniz ki, əvvəla 2000-ci ildən başlayaraq, 2005-2010-cu il seçkiləri də, 2015 seçkiləri də indiki mürtəcə qanunlara keçirilibdir və həmin seçkilərdə Azərbaycan müxalifətindən iştirak edənlər və hətta parlamentdə yer alanlar da olubdur. Əslində baxsa, bugün xalqımızın müxalifətin çağırışlarına biraz ehtiyat da yanaşmasının, bəzən də etinasızlıq göstərməsinin səbəbləri də məhz o dövrdə, o vaxt baş verən hadisələrdə gizlənir. Yəni, həmin seçki məcəlləsi ilə bugünkü siyasi qüvvələr indiki rejimlə seçkiyə gedib yer alıblarsa, əməkdaşlığa gediblərsə, sual doğur. İndi nədən getmirlər? İndi niyə getmirik? Məsələ bundadır. Mən şəxsən istər 2000-ci ildə, 2005-ci ildə, 2010-cu ildə, istər 2015-də, indi də demişəm və təkrar edirəm, nəticəsi bəlli olan, öncədən nəticəsi bəlli olan oyunda iştirak eləmək siyasi oyunbazlıqdır. Biraz çobud ifadə işlətməkdən çəkinirəm. Sadəcə olaraq millətə xəyanətdir. Buna mənim şübhəm yoxdur. Mən bu fikir demişəm, bu fikrimdə həmişə qalacaqam. Lakin mən qəti əminəm ki, bayaq dedim, əgər Azərbaycan müxalifətinin liderləri
Fərq eləməz, dünən hakimiyyətlə əməkdaşlıq eləyib. Nə bilim, onun satqın olması barədə ictimai rəydə haqsız şayələr buraxılıb və s. Onun dəxli yoxdur. Siyasət o zamanında baş verən hadisələrə uyğun hərəkət etmək qabiliyyətidir, sənətidir, elmidir. Biz keçmişə bağlı qalsaq, keçmişdə 5-10 il bundan qabaq kim kimə nə deyib, kim kimə niyə inciyibdi, nə siyasət qura bilər ölkədə, nə birlik olar, hakimiyyətin nə bilirsiniz özü və trolları məhz bu siyasətə aparırlar sosial şəbəkələrdə. Bugün Azərbaycan müxalifətinin liderləri arasında, partiyalar arasında saxnaşma salmaq, qarşıdurma yaratmaq, partiya liderlərini söydürmək ki, qarşı tərəfdən cavab alsınlar və s. Mən çox xahiş edirəm bu məsələlərdə liderlər ilk növbədə ehtiyatlı davransınlar, tərəfdarlarına lazım göstərişlər versinlər. Hətta haqlı olduğumuz yerdə belə fikir verin, mən buradan müxalifətçi qardaşlarımıza səslənirəm. Haqlı olduğumuz yerdə belə, haqsız olaraq hücumlara və təhqirlərə məruz qaldığımız yerdə belə mən sizdən susmağa xahiş edirəm. Mən hamınızdan susmağa xahiş edirəm, cavab verməyin. Çünki hətta haqlı ola-ola da müxalifət daxilində aparılan mübarizə Azərbaycan xalqında bizə qarşı nifrət yaradır. Ona görə meydanlarda tək qalırıq. Bizə dərslə verilmir. Bunu nəzərə alın. Ancaq təkrar edirəm artıq 4-cü dəfə. Mən qəti əminəm ki, biz əl-ələ verib xalqımıza inandıra bilsək ki, xalqımızı güc birlikdədir və birlikdə olsaq mütləq nəticə əldə eləyəcəyik və o nəticənin də nədən ibarət olduğunu, xalqı nəyin gözlədiyini, bizim bu xalqa nəyi vəd etdiyimizi əvvəldən xalqımıza çatdıra bilsək, mütləq nəticə əldə ediləcəkdir. Mütləq. Ya dediyim kimi son söhbətimdə, ya bu hakimiyyət özü-özünü dəyişdirməyə məcbur olacaq və dəyişəcək, başqa yolu yoxdur, yaxud da xalq bu hakimiyyəti dəyişəcək qanunu qaydada və öz iradəsinə uyğun da hakimiyyətini formalaşdıracaq. Bunun üçün ciddi iş aparmaq lazımdır və bayaq dedim, anons olaraq seçki məcəlləsindən tək bir maddəni xatırladacağam. Mərkəzi seçki komissiyasının təşkili prinsipinə fikir verin, dostlar. Burada 18 üzv var. Qanuna görə bunun 6-sı qalib gələn partiyanın, 6-sı bir tərəflərin, 6-sı güya azlıqda qalan partiyaların nümayəndələrindən ibarətdir. Fikir verin. 18 üzvün 6-sı qalib partiyanın, 6-sı azlıqda bir tərəf qalanların, güya Azərbaycanda bir tərəf deputatlar var. 6 nəfər də azlıqda qalan partiyaların nümayəndələridir. Dostlar, əvvəla mən sual verirəm. Bir anlığa təsəvvür eləyək ki, Azərbaycan dövlətimizi təzə qururuq, ilk dəfə seçki keçirəcəyik. Bu Mərkəzi Seçki Komissiyasının üzvlərini necə müəyyənləşdirəcəyik, hansı prinsiplərini? Fikrim çatırmı? İlk dəfə parlament seçki keçirəcəyik, dövlət təzə qurmuşuq. Bizə Mərkəzi Seçki Komissiyası lazımdır ki, ilk seçkini keçirsin. O seçki komissiyasının, MSK-nın üzvləri hansı prinsiplə müəyyənləşməlidir? Parlament yoxdursa, demək orada qalib partiyada yoxdur ki, 6 nümayəndə oradan gəlsin. Parlament yoxdursa hələlik, bir tərəflərin də deməli 6 nəfəri yoxdur, eləcə də azlıqda qalan partiyalar. Fikrim çatırmı? Deməli, MSK-nın bugün təşkil olunma prinsipi tamamilə yanlışdır. Hakimiyyəti qanunsuz və zor üsullar ilə əl alan bir rejimin, bir qrupun hakimiyyəti bundan sonra da qanunsuz olaraq əldə saxlamaq üsulundan biridir bu. Silahından biridir bu. MTK əslində baxsaq seçkini təşkil edən orqan yox. Azərbaycan hakimiyyətinin bu rejimin əlində bir silahdır. Hakimiyyəti qanunsuz əldə saxlamaq üçün istifadə olan silah. Atom bombası kimi bir şey, raket kimi bir şey, tankdır, topdur. Belə MSK ola bilməz. Dedim, 6 nəfər qalib partiyadan, 6 nəfər bir tərəflərdən, bilirsiniz, o bir tərəfləri də kimlər təyin edirlər. O da keçdi, deyək ki, qalib partiyanın tərəfinə, eləcə də Azərbaycanda azlıqda qalan partiya deyilən, ora daxil olan partiyaların kimliyini bilirsiniz. Onları kimləri idarə etdiyini bilirsiniz. Buna da gəlirlər qalib gələn partiyanın nümayəndələri deməli üstünə 18 nəfərin hamısı
dönüb olub bir partiyanın adamı. Gəl indi bu MSK-dan sən seçi getir. Bilirsiniz, vətənimizdə şəxsiyyət qıtlığı var. Vətənimizdə şəxsiyyət qıtlığı var, insanlı adamlıq qıtlığı var. Adam ona tapşırılan qanunsuz əmrin icrasında yox deyə bilmir, demək istəmir. Adam özünü heyvan kimi aparır. Başı ilə yox, mədəsi ilə düşünür. Bu həyata deyək ki, dəyərləri ilə yox, qarı ilə, bağırsağı ilə bağlıdır. Adam heyvan kimi yaşayır. Quran-ı Kərimdə ayə belədir. Gözləri var görməz, ağılları var dərk edəməzlər. Mən onları heyvana bənzər yaratdım. Ya adam nə qədər qanunsuz əmr icra edir. İstər hakim olsun, istər polis olsun, istər prokuror olsun, istərsə də seçki komissiyasının üzvləri olsun. Özünü kişi sayan bir adam, bir erkək, bir qadının əri, başqa bir erkəyin, başqa bir kişinin qanunsuz əməllərini icra edirsə, sonradan o evinə gedəndə arvadının qızının üzə necə baxır erkək kimi, ata kimi, kişi kimi, necə baxır? Belələri özlərinin kişi olmadığını, insan olmadığını gözəl dərk edirlər, dostlar. Mən bayaq dedim, dostlarımızdan birinin sualına cavab olaraq, günah bizim özümüzdədir, xalq olaraq bizdədir. O günə qədər hansı belə namussuz adamı yat yerimizdən qovduq, toyumuzdan qovduq. O bizim stola yaxınlaşanda durub nümayişkarına şəkildə məclisi tərk elədik, salamını almadıq. Övladımız onu barmaqla göstərib, bax, bu rüşvətxor korrupsiyonun namussuz adamdır. Bu xalqın iradəsini zorlayan, xalqın səs verməsini saxtalaşdıran və səsini oğurlayan namussuzdur. Dedikmi? Demədik. Övladlarımızı, barlarımızı bu ruhda təbii eləmədik. Ona görə bir MSK var. Bu MSK-nın 18 gün 18-i də bu hakimiyyəti qanunsuz üsullarla ələ alan bir zümrüyə qulluq eləyir, dökərtili eləyir, xidmət eləyir. Kim nə deyir desin? Eyni deməli prinsipinə dairə komissiyası da formalaşır, məntəqə, yerli məntəqə komissiyaları da formalaşır. Praktik olaraq bugün elan olunan aprel ayının 11-i nə qaldı ki? Bu müddətdə hansı partiya, hansı blok nəzarətçiləri formalaşdırıb tapa biləcək, onları hazırlaya biləcək, nə qədər təbliğat işləri aparmaq lazımdır, maddi texniki işlər görmək lazımdır. Hakimiyyətin vecinə deyil. Hakimiyyət onsuz da seçir, keçirmir, səs saymada deyək ki, maraqları da yoxdur. Bunlar protokol oxuyurlar, bunlar nəticəni elan edirlər. Bunlar Azərbaycan xalqını adam saymırlar, adam. Dostlar, mən üzr istəyirəm hamınızdan. Sizi adam saymır bu rejim. İnsan saymır. Bunu siz və mənə dinləyən dostlarım, qonşularınıza, qohumlarınıza, bazarda rast gəldiyiniz adamlara, nə bilim, məktəbli uşaqlara, xəstəxanada uçurlar xəstələrə, hamıya izə eləmək lazımdır ki, bu hakimiyyət səni insan saymır. Adam saymır səni. Sənin iradən onun üçün heç nədir. Bir baxın, növbədən yana seçkinin səbəbləri barədə bugünə qədər bir dənə ağla batan söz deyilmir. Nə isə bu mövzunu biz anons olaraq mən dedim. Sadəcə olaraq vərəsəli ilə bağlı istəyirəm bəzi şeylər deyək ki, vaxtımız çox getməsin, yenə artıq 20 dəqiqəmiz mövzudan kənara getdi. Mövzumuzun mahiyyətdə keçməmizdən öncə bir sual istəyirəm, qabağa salan cavab verirəm. Çünki adını deməyəcəm adamın, indi buradan dinləyəndə bilmirəm, məndən incər-incəməz özü bilsin. Hər halda o indi düşdüyümüz problemlərin bir səbəbi də budur. Deyəcəm nədir? Seymur bəy yazır ki, salam, bəy, niyə bizim televiziya kanalında sizlərə və ölkəmizin layiqli oğulları atıq danışmaq icazə vermirlər. O qədər deyiləsi, göstəriləsi tariximiz var. Seymur bəy, bu hakimiyyətin apardığı bir siyasət var. Tumanı qısla qızların əxlaqlı övlad böyüdən, öz 10 uşaq böyüdən ailələrə tərbiyə verməsi prinsipini götürüblər. Cavanları, gəncləri əxlaqsız insanların həyat nümunəsi ilə tərbiyə edirlər. Bilirsiniz niyə? Çünki xoş üz istəyirəm ifadə edir, bu deməyə məcburam, deməsəm olmaz. Çünki xoşqeyrək kişi ilə fahişə qadını idarə eləmək çox asandır. Dilamızın qarnındadır. Ona görə bu cəmiyyətdə əxlaqsızlıq mükafatlandırılır, yaltaqlıq, namusluluq mükafatlandırılır. Və televiziyalardan da xalqımızın üstünə səhər tezdəndən gedə yatana qədər çirkab axıdır, çirkab,
mənəvi sircab. İnsanlara əsl qəhrəmanlığın nə olduğunu göstərməzlər, anlama qoymazlar. Əsl İslam, əsl din nədir? Din bizə nə tələb eləyir? Ona imkan verməzlər. Qarşıdan alırlar. Bir baxın, Talib Bağırzadə həbs olundu. Nəyə görə? Haqqı dediyinə görə. Adamlara əxlaqı çağırdığına görə. Adamı düzlə çağırdığına görə. Bilirsiniz, dəhbir deyil ki, mən şəxsən ictimai televiziyaya, bilirsiniz, sizin mənim pulumla maliyyəşdirir bu televiziya. Hələ 6-7 il bundan qabaq, rəsmi məktub yazmışam ki, xahiş edirəm, əmək haqqı tələb eləmirəm, pulsuz, reklam pulları hamısında mən təşkil edirəm, çoxlu reklam yığacaqam, pul da sizin olsun, mənə bir saat vaxt ayırın, mən gəlim hüquq təbliğatla məşğul olurum. Rəsmi məktub göndərmişəm ictimai televiziyaya. 7-8 il bundan qabaq. Heç bir cavab yoxdur, reaksiya yoxdur. Niyə? Çünki dedim, bu dövlət siyasətidir. Xalqı ayırmağa qoymaq olmaz, qətiyyən. Xalqı ayırmağa qoymaq olmaz, xalq ayılsa, toyuq kimi ən azı başını qaldırıb, yuxarı görəcək, ha, bu neft borusu dediyim kimi, hara gedir, kimin cibinə gedir, xaricdə gələn milyardlar hara gedir, necə bölüşdürülür, maddi nemətlər, niyə bu qədər ədalətsizcəsinə bölüşdürülür və talan edilir millətin sərvəti? Ona görə millətin başını qatmaq lazımdır öz məişət problemlərini. Bu bir dövlət siyasətidir. Ona görə də televiziyada bizim kimi adamlara yer yoxdur. Ona görə biz əlimizdən nə gəlir, bu sosial şəbəkələrimizə verdiyi imkanlardan maksimum istifadə edəməliyik. Və bir şey də unutmamalıyıq ki, mən buradan xüsusilə də siyasətçilərimizə səslənirəm. Bu mövzunu mən dəfələrlə Əli Kərimlinin hörmətli Əli bəyin özü ilə də Milli Şurada olanda da müzakirə eləmişik. Və bu sosial şəbəkələr də çox bel bağlayıb arxalanlaşmaq olmaz. Azərbaycanda internetə çıxışı olan, imkanı olan maksimum olsun 100 min, 150 min müxalif yönlü insan. Çox deyil. Ona nəzər alanda ki, bir adamın burada 5-6 dənə, nə bilim deyirlər, saxta profili var. Nəyi var? Usta nə qədər görən realitə nə qədər azdır. Əsas internet istifadəçiləri dövlət resurslarıdır. Bahilardır, nazirliklərdir, komitələr tərəfindən bir 200-300 adam girəndə 400-500 min, 600 minə qədər internet istifadəçisi var. 10 milyon insan var ki, biz 10 milyona lazımi informasiyanı çatdıra bilmirik, qətiyyən məlumat çatmır. Mən şəxsən özüm yoxlamışam dəfələrlə bu miting elan edir Milli Şura. İnşaatçılar metrosunda. Meydanın 100 metrində olan 9 mərtəbəli binanın qabağında duran cavandan soruşuram ki, bugün nə tədbir var o meydanda? Deyin, nə meydan, nə tədbir? Əvvəla Azərbaycanda çox dəhşətli, laqeyd, içi boş, mənəviyyatsız bir gənclik yetişdirilir bir tərəfdən. Bir tərəfdən ətrafında baş verənlərə tam laqeyd, hakimiyyətin o atdığı qırıntılarla yaşamağa meyilli olan bir gənclik var. Bir qrupda gənclik var ki, hakimiyyətin tərəfində oturub, çox murdar bir formada millətə, dövlətinə qarşı bu adamlarla bir yerdə mübarizə aparır. Bir qrup gənclik də Azərbaycanı tərk etməyə məhkum edilir. Budur, vəziyyətimiz budur. Bütün bunların hamısının səbəbi televiziyadır. Aparılan bu çirkab təbliğatıdır. Ki, xalqa haqqı, həqiqət demək olmaz. Normal həyat tərzi insan necə olmalıdır? Onu xalqa başa salmaq olmaz. Ona görə bu siyasət qurulub fikir verinsiz, televiziyada da, qəzetlərdə də. Demək ki, qəzetlər yoxdur artıq. Müstəqil qəzetlər Azərbaycana bağlandı. Qalib internet. Bir adam bunu da bağlayacaqlar. İnanın mənə bağlayacaqlar. Çünki bunlar özləri bilirlər ki, Azərbaycan xalqına qarşı törətdikləri hər bir əmələ görə istənilən bir sivil xalq olsaydı, çoxdan qalxıb bunların xanədanını başa çevirmişdi. Bunlar özləri bunu gözə bilirlər ki, neyiniklər xalqa qarşı? Qorxurlar, amma xalq bunun fərqində deyil. Xalq sanki çoxluq özünü elə aparır ki, bu baş verənlər səndən martda baş verir. Bunun ailəsində heç bir aidiyyatı yoxdur. Məşhur bir söz var, deyir, sən siyasətlə məşğul olmasan da, siyasət mütləq səndən məşğul olacaq. Sən siyasətlə məşğul olmasan da, siyasət səndən mütləq məşğul olacaq. Sən vətəndaşım deyə bilməzsən ki, mənə nəyi, kim prezident olacaqdır? Yox, prezidentin kim olmasından çox şeylər asılıdır. Misal üçün, qanunsuz tikililərin rəsmiləşdirilməsi. Əgər prezident sizin səsinizlə, xalqın iradəsindən uyğun seçiləcəksə,
O elə birinci fərmanı ona zəkar bana, gedin cəmatın evlərini qeydan təcili. Bu həm vətəndaşın problemini həll edir, həm də bundan sonra əmlak vergisi adı altında bələdiyyə, bizim bələdiyyənin də büdcəsinin, dövlətin də büdcəsinin dolması deməkdir. Amma bir baxın, bu indiki məmurları nə bələdiyyənin büdcəsi, nə dövlətin büdcəsi maraqlandırmır. Get bir dəqiqə dövlət xidmətinə rüşvəti ver, ən qanunsuz mülkü də qanunlaşdıracaqlar. Amma ən qanunlu mülkünün sənə çatışmırsa, bir bəhanə eləyib sənə imtina edəcəklər. Elə gəlmişəm, mən bu günləri Dövlət Əmlak Komitəsinin daşınmaz əmlakın dövlət reyestri xidmətinin Bakı ərazi idarəsindəydi. Təsəvvür edin, bir vətəndaş Ukrayna dairəsində ev alıb, onu sildi. Adama Bakı İdara Hakimiyyəti order verir. Təsəvvür edirsiniz, sənin orderi var. Deməli, kooperativ binadır, bütün maliyyə araşı da əlində var, pul ödənilibdir. Qeydə almırlar bunu mülkiyyət hüququnu. Niyə? Deyir ki, bina istismara qəbul edilməyib. Qardaşım, əgər bu bina istismara qəbul edilməyibsə, bu vətəndaşlara bu orderi kim verib, niyə verib? Əgər istismara qəbul edilməli bina deyilsə, bu bina niyə dik durub, niyə bunu soymursunuz? Ay, rüşvətxor korrupsiyoner! Bu xalqa bu qədər nifrət hardandır sizdə? Təkrar edirəm, əgər bu bina istismara qəbul üçün yararlı deyilsə, niyə dik durub, niyə uçutmursunuz və niyə bu insanları yığmışsınız? Və niyə order vermişsiniz? Yox, əgər order vermişsinizsə, zəhmət çəkin, adamlar hüququn qeydə alın. Adam pul verib, 100 min, 200 min, 300 min pul veribdir. Adamın əlində çıxarışı yoxdur. Niyə? Çünki o binanın sahibi kimdirsə, istismara qəbul etdirmək üçün 1 milyon, 2 milyon rüşvəti verə bilmir və ya vermək istəmir. Buraxıb millətin üstünə, sakinlər getsinlər, güyə, hakimlə, hər özünə çıxarış alsın. Belə bir dövlət olarmı? Hansı mədəni xalq özünün bu formada idarə edilməsində dözər, imkan verər? Hansı hakimiyyət xalqına qarşı, onu seçən kütləyə qarşı, millətə qarşı bu qədər həyatsızcasına alçaqlıq eləyər, zülüm eləyər? Hansı hakimiyyət? Ancaq bizimkilər. Başqa heç bir mədəni xalq nə özünə bunu rəva görər, nə də heç bir mədəni xalqın hakimiyyəti xalqına bu hərəkətləri rəva görər. Nəyəsə, vətəndaşlarım bir mənə sual verir ki, bu 130-a qədər sualdan bu bir sualı istəyirəm, xüsusi vurgulayam. Yazıbdır ki, oğlum vəfat edib, onun bir maşını qalıb, arvadı da uşağı götürüb gəlin, evdən gedib, o maşından bizə pay düşürmü? Dostlar, mən bu sualı verən adamın adını demirəm. Çox güman ki, dinləyir, demişdim, saat 8-də bizi izləsin, bu sualın cavabını verəcəyim. Dostlar, bir baxın, biz niyə bu qədər, bilmirəm, adamın nəvəsi atasız qalıb, gəlin ailə başsız qalıb, ona kömək əvəzinə, hədəndə olan özünün də malından uşağa, nəvəsinə, gəlinə yardım elə əvəzinə maşından bizə pay düşürmü deyə düşünür. Nə düşür? Düşür, dostlar, yoldaş, sual sahibi düşür. Bilərsiniz ki, ölənin vəfatından sonra sağ qalan ailə üzvləri, yəni oğlu, qızı və valideynləri birin dərəcəli vərəsə kimi qanun üzrə vərəsə hesab edilirlər və bərabər paylara malikdirlər. Siz oğlunuzun varisi kimi, arvadı, uşağı və atanası kimi dörddə bir hərəniz dörddə bir paya sahibsiniz. Amma mənim sizə məsləhətim Azərbaycanı kimi odur ki, belə suallar üstündə başınızı yormaq əvəzinə o uşağa kömək eləyəsiniz ki, öz övladınızın ruhu şad olsun. Vərəsəlik nədir? Vərəsəlik, bəli dedim mən, ən böyük institutdur mülki hüquqda. Ölənin ölümündən sonra qalan əmlakının onun vərəsələr arasında qanun üzrə və vəsiyyətnamə üzrə vərəsələr arasında bölüşdürülməsi demək. Budur, qısadan vərəsəlik budur. Suallarda biri belədir ki, vərəsə kim ola bilər? Dostlar, əvvəla deyim ki,
bu vərəsə kim ola bilər sualına bizim mülki məcəllədə yanlış bir cavab var. Orada yazıb ki, ölənin, deməli, ölüm vaxtı, ölənin sağ olan övladları, ailə üzvləri, bir baxın, sağ olan övlad üzvləri və ana bətnə düşən, yəni döllənən uşaqlar, gələcək doğrudan uşaqlar vərəsə ola bilərlər. Burada təcrübədə mən bunu istəyirəm sizə izah edəyəm. Sağ qalan uşaqlar doğrudan mı yalnız olardı vərəsələr? Bəs ölən uşaq, deyək ki, bir ata ölür, onun 5 oğlu var idi. Bir oğlu bundan qabaq ölür. Üzr istəyirəm, o ölən uşaq oğlunun da övladları var. Onlar necə? Onlar da vərəsədirlərmi? Qanunun ruhuna görə, ruhuna deyənlər birbaşa mənasına görə xeyir. Niyə? Çünki vərəsələr kim ola bilər sualına bizim mülki məcəllələr belə cavab verir ki, mütləq miras qoyanın miras açıldığı vaxt sağ olmalıdır həmin o vərəsələr. Təcrübədə isə bu qanunda bu formulovkadan istifadə edərək məhkəmələr və notariuslar küllü miqdarda gəlir əldə edirlər. Kim rüşvət verir? Onun hüququnu tanıyırlar. Deyək ki, ölmüş ailə üzvü uşaqların, yəni ölənin nəvələrini çağırırlar vərəsəliyə. Kimdə adamı yoxdur, rüşvət vermir. Deyirlər ki, qanunda belə yazılır ki, sağ olmalısan mütləq varis olmaq üçün. Amma mən hesab edirəm ki, çox tezliklə qanunverici bu 1134-cü maddədir. Burada mən Əl-Hüsnov tərəflərinə müraciət edirəm. O parlamentdə hüquq komissiyasının səhifəm sədridir. Bir də Şahin Əliyevə, prezident aparatında. Mən çox xahiş edirəm, mülki məcəllənin 1134-cü maddəsində təzili redaktor dəyişik eləmək lazımdır. O sağ olan ifadə də çıxalmalı mütləq. Və yaxud da oratırmalıdır ki, əgər ölən uşaqları da varsa, onun uşaqları çağırırlar vərəsəliyə. Niyə? Başqa bir maddədə bir fikir verin, görün bizim bu dövlət nəyi mükafatlandırır? 1136-cı maddədə görə nə yazır? Yazır ki, nikahdan kənar uşaqlar. Nikahdan kənar uşaqlar. Vərəsi ola bilərlər o halda ki, onlar məhkəmə qaydasında və yaxud da elə özlə könlü olaraq atalıq müəyyənləşdirilsin, doğrudan da ölənin övladı sübut olunsun rəsmi qaydada. Əgər bu baş verərsə, onda onlar vərəsəliyə çağırılırlar, varis olurlar və maraqlı bunun arxasıdır. Deyir əgər, qanunda yazılır, 1136-cı maddədə, deyir əgər belə nikahdan kənar uşaq miras qoyandan əvvəl ölərsə, bu maddədə bunu yazır. Ölənin uşaqları atalarına çatası payı tələb etmək hüququna malikdirlər. Bir baxın, əvvəl doğma nikahdan olan uşaqlarla bağlı bunu yazmırlar. Yazırlar ki, sağ olmalıdır vərəsə. Ölən deyək ki, oğlun uşaqları vərəsə ola bilməz. Amma nikahdan kənar bizim xalq arasında bir uşaq deyirlər. Bir uşağın isə hüququ var. Fərq eləməz. El qaydasında o bizcə geri biz, hamısı atar uşağıdır. Bərabər hüquqludurlar. Onların da eyni hüquqları var. Amma nədən deyək ki, nikahda olan uşaq ölübsə, onun uşağına çatmır miras payıdır. Nikahdan kənarda doğulan uşağın övladına çatır. Bu baxımdan hesab edirəm ki, qanunverici bunu mütəcəddid etməlidir. Başqa bir sual var idi ki, vərəsə idarə və təşdid ola bilərmi? Dostlar, bilirsiniz, həyatda çox mürəkkəb hadisələr baş verir. Bəzən insanlar öz əmlaklarını yaxın ailə üzvlərinə, qohumlarına, dostlarına deyil, ayrı-ayrı qurumlara, fondlara və müəssisələrə vəsiyyət edirlər. Misal üçün, uşaq evlərinə, xəstəxanalara, müxtəlif fondlara adam vəsiyyət edə bilər, bəli, hüquqi şəxslər də o vərəsələrin sırasında ola bilərlər. Vərəsəlik iki cür keçir. Bir qanun üzrə vərəsəliyə keçir, bir də vəsiyyətnamə ilə keçir. Əgər qanun üzrə vəsiyyətnamə yoxdursa,
onda miras əmlak qanun üzrə vərsələr arasında bərabər bölünür. Əgər vəsatəmə yoxdursa. Yox, əgər vəsatəmə vardırsa, onda biraz başqa cür bölgə apardır. Mən növbəti söhbətimizdə çalışdığım bir daska burada gətirəm, təşkil edəyəm ki, siz orada izah edin bu bölgə məsələlərini. Akın Kaya qardaşım, xoş gördük sizi. Xoş gəldiniz. Necəsiniz? Çevir zəhvalınız. Sakin olmağa çalışırıq, amma vəziyyət çox pisdir. İnsan laqeyd belə sakin baxa bilmir. Ülvə xanım, təşəkkürlər, xoş gördük. Yaratım oğlan, məsələm, Paşamudov, xoş gördük qardaş. Yaşar Məmmədov, qoşuldu bizə, sağ ol, salam. Fikrət bəy, aşağınız xeyir olsun. Ülvə Əhməd qızamış olduğu kimi, biləcəm bizə ağalıq etmək istəməsi təhlükəli deyilmi? Əlbəttə təhlükəlidir. Onlar bizə ağalıq eləmirik, ağa da öz nökəri ilə belə davranır qızım. Ağa da öz nökərini bu vəziyyətdə saxlamır. Bunlar bizdən ağa kimi davranmırlar, bunlar bizdən o cinayət dünyasının qaydalarını belə qəbul etməyən cinayətkarlar kimi davranırlar. Düşmüş yerlərinə dərimizi soyub qarımızı əsirlər. Qoşqa, salam oğlum. Axşamın xeyir. Necəsən, balıq? Şahın bəy, mən təşəkkür edirəm. Çox sağ olun. Vaxt edib, bizi izləyirsiniz. Burada mən bugün ləyəqətsiz vərəsə anlayışını sizə istəyirəm, ətraflı izah edəyəm. Ləyəqətsiz vərəsə kimə deyilir? O, hansı qaydada rəsmiləşdirilir? Və adamın ləyəqətsiz vərəsə elan olunmasının hüquqi nəticələri nədən ibarət? Dostlar, bizim bu vərəsəlik normalarında mülkiyyətçinin hüquqlarının mənim təbii ki, hüquqşünas kimi şəxsi fikrimdir. Pozan bir norma var. O da ondan ibarətdir ki, mən bu ləyəqəsi vərəsəyini qaydacaqam. O da ondan ibarətdir ki, yer-yer vəsiyyətləmə varsa, məsələn, adamın 5 oğlu var, o müəyyən şeyləri nəzər alaraq, əmlakını oğlanlarından birinə ya qızlarından birinə vəsiyyət edibdir. Yəni, nəvəsinə vəsiyyət edibdir. Deyir, vəsiyyətlənmə varsa, qalan övladlar, onlar əvvəl, yəni vəsiyyətlənmə olmadığı halda nə ala bilərdilərsə, yəni qanun üzrə vərəsəlikdə onlara nə çatacaqdırsa, indi onun 50%-ni məcburi pay kimi almalıdırlar. Fikrim aydın oldu mu? Deyir, ata vəsiyyətlənmə qoyub, bir uşağı var. Vəsiyyətləmə qoymasaydı, əmlak 5-də 1, 5-də 1 bölünəcəkdi. İndi vəsiyyətləmə var deyə, bir baxın, orada bölgə başqa cür gelir. O 5 qardaş arasında əmlak bölünür 10 paya, onun 10-da 5-i çatır o vəsiyyət adına vəsiyyətləmə qoylana, qalanlara isə 5-də 1 yox, o 5-də 1-in yarısı, 10-da 1-i çatır olaraq. Məcburi pay. Bu şəxs də mənə elə gəlir ki, mülkiyyətçinin hüquqlarını pozmaqdır. Mülkiyyətçi bilirsiniz, ən vacib hüquqlardan biri də öz əmlakı üzərində istədiyi kimi sərəncam verməkdir. Mən nəyə görə mənə vaxtına baxmayan, mənə hörmətsiz eləyən, mən bir yana cəmiyyətə hörmətsiz eləyən, mənim ailəmə, nəslimə ləkə gətirən hər hansı oğluma və ya qızıma əmlak qoymalıyam. Niyə? Əmlak mənanı mən qoymuram. Amma bizim qanun işi xeyirə. Bu da qoymalısın. Mən hesab edirəm ki, bu kökündən yanlış bir yanaşmadır. Bu məsələ STR-in vaxtında olduğu kimi həll olunmalıdır. Yəni, o adamlara məcburi pay verilə bilər ki, onlar birinci qrup həll olsunlar və yaxud da miras qoyandan bu və ya digər formada asılı olsunlar, onun qəyyumluğunda, onun himayətində olsunlar və ondan sonra doğulan uşaq olsunlar. Onlara hə, pay düşə bilər. Yoxsa sağlam adamdır. Bu məsələlərdən dolayı qanunverici bir ləyəqətsiz vərəsə anlayışını gətiribdir. Əslində baxsaq, bu bizim xalqın mentalitetinə, mental dəyərlərinə, adət ənənəmizə uyğun olmayan bir maddədir və təcrübədə çox az rast gəlinir kiminsə öz övladını ləyəqətsiz vərəsə elan etməklə bağlı məhkəməyə müraciət eləməsi, iddia qaldırması. Çox nadir hallarda rast gəlinir.
İngiltərədən sevgilər və sayğılar, Azərbaycandan da İngiltərə qoşqabə sevgilər və sayğılar, öpürəm hamınızı. Burada Qoşqar Qulyev yazır ki, sizin müraciətinizdə Əli Kərimliyə müraciət paylaşmışsınız, Əli bəyin reaksiyası necə oldu? Mən Əli bəyin reaksiyasının qardaş necə olduğunu bilmirəm, mən salam ədalət və yaxşamınız xeyir olsun. Ədalət və biri sizə Azərbaycan Xalq Hərəkatının, Milli Azadlıq Hərəkatının görkəmli xadimlərindən biridir. Saylanda o vaxt icra hakimiyyətin başçısı olurlar, indiki yapıçılardan fərqli olaraq vəzifəsini atıb getmişdi döyüşməyə. Kərimin reaksiyasını mənə məlum deyil, amma ümid edirəm ki, dediklərimdən bir dost kimi nəticə çıxaracaqlar, amma açığı Osman Kazımlının, hörmətli bizim vəkil qardaşımızın güya mənim o çıxışımda müsabahatı aşağılamağımla bağlı dediklərini mən anlaya bilmədim. Mən necə aşağılamışam, necə də güya, nə bilim, təhqirləmişəm. Allah uzaq arasın, mənim beynimə bir şey keçməyir də. Əgər belə algı olubsa, belə başa düşürsə, mən üzr istəyirəm. Bütün müsabahatçılardan qətiyyən mən Azərbaycan Milli Azadlıq Hərəkatının ən fəal iştirakçılarından olan, dövlətçiliyimizin və müstəqilliyimizin bərqərar olması yolunda olmazın əzablar çəkən müsabahatçı qardaşlarıma qarşı dünyasında aşağılayıcı ifadə işlətmərəm və belə bir fikir də beynimdən keçməz. Osman bəy gərək bunu bilsin. Elşən İbadov, bəli, bəli, elədir. Oradan da ətrafımızda çox laqeyd və qorxaq insanlar var. Abdül Abdülov yazır ki, 20 yanvar günü inqilabi kinoları verməkdən müharibələr haqqında çəkilən kinolar verilir. Başa düşmədim deyə. Tamam, doğru, bizi bu günə qurtdular. Vüqar Bayram yazır ki, tamam, doğru, bizi bu günə... Vüqar bəy, mən qətiyyən sizinlə razı deyiləm və çox xarş edəm. Mənim səhifəmdə, mən olduğum yerdə belə antimilli təbadə varmayasınız. Kürtlər bu ölkəni bu günə qoymayıblar. Kürtlər Qarabağ uğrunda türklərlə bərabər döyüşüb şəhid veriblər. Kürtlər də bu torpağın əsl sakinləridir, əbədi və əzəli sakinləridir. Tanış qardaşlarımız da həmçinin, ləzcilər avarlar da həmçinin. Apardığınız bu təbliğa hesab edirəm ki, hakimiyyətin dərmana sökmək üçündür. Xarş edin, belə şeylərə son qoy. Bu, Azərbaycan çox millətli dövlətdir. Burada hər hansı milli etnik qrupa qarşı belə təbadə aparılması qəti yol verilməz və hesab edirəm ki, bu düşmən dəyirmana sökür. Bunu bilin, mən sizi şəxsən tanımam, siz kimsiniz? Vüqar Bayram. Amma kürtlər əleyhində qətiyyən apardığınız bu yanlış siyasətdir bu. Bu şeyə son qoyun. Azərbaycanda say baxımından hakimiyyətdə kürtlərdən çox qeyri kürtlər var. Bu da deməkdir ki, Azərbaycana bugünə elə biz özümüz sarmışıq. Həmin o türklər, tarışlar, avarlar, ləzgilər, amma onların rüşvəti olan korrupsiyonerləri, cinayətkarın nə vətən olur, nə millət olur. Onun gedir, mən çox xarş edirəm, kütlərlə bağlı bu təbiqətə son qoyasınız. Bilməyəm, bunu siz qəstənmə edirsiniz, bunu başa düşərə edirsiniz, yoxsa elə belə düşmüşsünüz, haviyyə bunu edirsiniz, yanlış oldasınız. Hikmət bəy, mən də salam verirəm, təşəkkürlər. Salam, ədalət bəy. Habibə salam, mənim general qardaşım, axşamınız xeyir olsun. Burada yazılandan çox olmayan baxışını görməmişəm, aşağıda qalıbdır, nəsə ekranda izləyə bilməmişəm. Əgər kiməsə buradan reaksiya verə bilməmişsə, mənə özür hesab eləyin. Sonra mən baxıb bir-bir hamıya. Burada Naza Musayeva yazdı ki, salam Qurban bəy, Nuriyyə və Sədaqət evindən borca görə çıxarılıb. Yeni məhkəmədə uduzub, yəni məhkəmədə uduzub, qanunsuz evdən qeydiyyatdan çıxarılıb. Və əvvdə iki oğlu gəlini iki nəvə yaşayır. Özü ilə birlikdə onlara təzminat ödənilməlidirmi? Ancaq məhkəmə qeydiyyatdan... Mən, Nazı xanım, mən bu işi bilirəm. Elə buradan yeri gəlmişkən buna da bir cavab verim. Hamı bilsin. Dostlar,
Deməli, Nəsimi məhkəməsində bir iş olubdu. Bir sələmçi qadına, qadının iddiası ilə birinci qrup əlil qadından 100 min dolların iki bacıdan tutulub, həmin qadını o sələmçiyə verilməsi ilə bağlı qətnəmə var. Təbii ki, indi sələm günah olsa da bizim dinimizə görə, amma qanunlarımız onu qadağan eləməyib. Bilirsiniz ki, mülki məcəllədə bir norma da var ki, əgər borc müqaviləsinin qiyməti pul olanda o kredit müqaviləsi sayılır. Kredit veribdir. Amma sonra da nə baş veribdir? Adam borcu qatara bilməyibdir. Nəsimi rayon, deməli, icra məmuru, burada icra rəhsi var, Nazim adlı. Mən də burada çox şey olaraq demək istəmirəm. Vətəndaşlarla dil tap danışa bilməyibdir. Götürüb tutmanı sürətli bir şəkildə yönəldib o sədaqət deyilən qadının tək bir yaşayış evinə. Bir baxın, adamın tək bir yaşayış evi var. O evdə özü birinci qrup əlildir. Dəmir belə arabadan tutmadan yeriyə bilmir. İki əlavə uşağı da birinci qrup əlildir. Gəlini və nəvələrlə bir yerdə deməli, evi hərədə çıxarıb satıblar. Halbuki Nazirlər Kabinetinin 2002-ci ildə iyun ayında qərarı var. Belə hallarda tutmanın yönəldilməsi qadağan edilən əmlakçıların siyasında orada qeyd olunubdur ki, vətəndaşın bir evinə tutma o halda yalnız yönəldilə bilər ki, həmin ev ipoteka qoyulsun. Yəni, ailə üzvləri hamısı ipoteka qoyulanda ərzə yazsınlar ki, bu borc qaytarılmasa biz evdən çıxacağıq, öhdəni götürürük, evin də ipoteka saxlayanın keçməsinə etiraz eləmirik. Yalnız bu halda. İndiki halda isə bu sədaqət xanımın məsələsində isə elə bir şey yoxdur. Sadəcə olaraq borc müqaviləsi var, borc öhdəliyi var, məhkəmənin qətnaməsi var. Adamın bir olan yaşayış evinə yönəldiblər, ev alıblar. İndi də pasport qeydiyyatından çıxarıblar məhkəmənin qərarı ilə. Halbuki, mən bu barədə əvvəlki söhbətlərimizdə dəfələn demişəm, yəqin Nazir xanım eşitmir onları. Qanunda yazır ki, bu halda mülkiyyətinin dəyişməsi mülki məcəllənin 158-ci maddəsi. Gedib baxıb oxusunlar. Bu icraçılar, icra məmuru rəisi Nuraddin Mustafayev keçmişdə hakim olub. Əla bilir bu şeyləri. Bütün bu qanunsuzluqların arxasında duran həmin o Nuraddin Mustafayev özüdür. Çünki dəfələrlə o adama şikayətlər olub, məhz o adamın müdaxiləsi ilə bu qanunsuzluğun qarşısında alınmalı idi, alınmayıb. Nuraddin Mustafayev gözəl bilir ki, mülki məcəllənin 158-ci maddəsində yazılıb ki, səhv edəmirəmsə 158-cü mülkiyyətinin dəyişməsi istifadə hüquqlarının xitamına səbəb olmur. Hətta o ev qanunsuz məhkəmə qətnaməsi ilə tələbkarın mülkiyyətində keçibsə də hərras yolu ilə. Orada yaşayan ailə üzvlərinin istifadə hüquqları saxlanılır var və onlara yalnız kompensasiya ödəməklə oradan çıxartmaq olar. İstifadə hüquqlarını xitam vermək olar. O ki, qaldı pasport qeydiyyatından çıxartmaq, o ən böyük qanunsuzluqdur. Vətəndaşı hüquq əsaslar olmadan pasport qeydiyyatından çıxada bilməzlər. Yəqin ki, Azərbaycanda məhkəmələr heç də hamısı o Nəsimi məhkəməsində o qərarı qəbul edən hakimi tay deyil. Axır başı haqq, ədalət, yerin təvazalı Nazır xanım, darıxmayın. Burada çoxlu yazılar var, çatdırıb oxuya bilmirəm. Mənim üzrə hesab edin. Mövzumuzu mən yekunlaşdırırım. Çox vaxtını çox gedir. Sonra burada yazılanlar bir-bir ərəbə baxıb, hamıya mən cavab verməyə çalışacağam. Dostlar, vacib olan suallardan biri, dedim, ləyəqəsiz vərəsə kimə deyilir, hansı halda adam ləyəqəsiz vərəsə elan olunur? Əgər vərəsə olacaq adamlardan kimsə, yəni ailə üzvləri, oğul, qız, ata-ana, məsələn, birinci qrup, birinci dərəcəli şeydən söhbət gedir, vərəsələrdən, əgər onların arasında olmasa, ikinci dərəcəli vərəsələrdən dördü fərq eləməz, vərəsələrdən kimsə, miras qoyanın iradəsinin ziddinə hərəkət edibsə, cinayət törədibsə, əxlaqsızlıq edibsə, öz payının və kimisə payının artırılması üçün nəsə qanunsuz əməl törədibsə, və yaxud da miras qoyana qarşı amansızlıq edib, cinayət törədibsə, onda miras qoyanın iddiası ilə sağlığında belə adamlar ləyaqətsiz vərəsə elan oluna bilərlər. Üzr istəyirəm, vərəsəli gündə məhrum edilə bilərlər. Miras qoyan sağlığında məcburi pay hüquqündə məhrum edilə bilərlər və maraqlı şəxslərin, yəni başqa vərəsələrin iddiası ilə miras qoyan ölümündən sonra da
ləyaqətsiz vərəsə elan edilə bilərlər. Bu halda ləyaqətsiz vərəsəyə satan əmlak, satacaq əmlak digər vərəsələr arasında bərabər bölünür. Ləyaqətsiz vərəsəni əgər dedim mən sizə, həm bunu miras qoyan özü məhkəmə verib sağlığında elan edə bilər, həm də onun ölümündən sonra maraqlı şəxslər. Əgər miras qoyan özü sağlığında bu addım atıbsa, övladlarından və varislərindən kimisə ləyaqətsiz vərəsə elan etdiribsə, bağışlama hüququ da ona məxsusdur. O bunu bağışlaya bilər, hətta o məhkəmə qərarı olsa belə və bu bağışlamanı da vəsiyyətnaməsində mütləq göstərməlidir. Mütləq təsdiqləməlidir ki, mən o adamı bağışlayıram. Bağışlanan o ləyaqətsiz vərəsə də artıq başqa vərəsələr kimi bərabər hüquqlarla vərəsədə iştirak edir və ona əsas paya sahib olur. Bayaq dedim, ləyaqətsiz vərəsəlikdən başqa bir də vərəsəlik hüququndan məhrum etmə var. Əgər vərəsələrdən kimsə miras qoyana qarşı cinayət törədibsə, əxlaqsızlıq edibsə, öz üzərinə düşən vəzifələrə icra eləməyibsə, o miras qoyanı saxlamaqla bağlı, bu halda da o vərəsəlik hüququndan məhkəmə qaydasında məhrum edilə bilər. Dostlar, bir şeyi hamının bilməsi istəyirəm ki, bu qanunda iddia müddəti deyilən anlayışlar var. Çox vətəndaşlarımız iddia müddətlərinə əməl etməliklərinə görə hüquqlarını vaxtında müdafiə edə bilmirlər və çox üzyan çəkirlər. Müsaitinin əmək hüququndan mən gələndə deyəcəyəm, əgər adam işdən çıxarılıbsa, ona əmək kitabçasının verildiyi və son haqqı hesab sənədlərinin verildiyi gün hüququnun pozulduğunu bildiyi gün hesablanır və həmin gündən etibarən bir ay müddətində məhkəmə müraciət etməlidir. Çox təəssüf ki, vətəndaşlarımız hüquqlarını bilmirlər, qanunlarımızı yaxşı öyrənmirlər, vaxtında məhkəmə müraciət eləmirlər deyə sonradan da çox böyük ziyanlar çəkirlər. Eləcə də vərəsəlik məsələsində, əgər kimsə doğrudan da ləyaqətsiz vərəsə elan olunmalıdır, kimsə miras qoyana qarşı haqsızlıq eləyib, indi də başqa vərəsələrlə bərabər paya sahib olub, belə deyək də, ədalətsizliyi, haqsızlığı cəmiyyətdə yayırsa, belə adamlara qarşı qanunverici 5 il cəmi iddia müddəti qoyubdur ki, miras açılan gündən 5 il müddətində adamın ləyaqətsiz vərəsə elan edilməsi barədə məhkəmədə iddia qaldıra bilər. 5 il. Mirasın açıldığı gün dedim. Nə deməkdir mirasın açıldığı gün? Bu da miras qoyanın öldüyü günə deyilir. Mirasın açıldığı gün. Mirasın açıldığı yer nəyə deyilir? Miras qoyanın öldüyü yer. Bu da məlum olmasa, onun əmlakının qiymətli hissəsinin çox hissəsinin olduğu yer hesablanır. Bunlar nəyə lazımdır? Çünki miras qoyan, miras deməli, mirasın açılma vaxtı ilə yerinin hüquqi baxımdan çox əhəmiyyəti var. Mirasın açılma vaxtı bir çox müddətlərin hesablanması ilə bağlıdır. Gələcəkdə mən növbədə söhbətlərimizdə deyəcəyəm. Əgər biz tamam mövzuları dəyişib ancaq seçki prosesindən seçki məcəlləsində köhlənməsək, deyinməsək, deyək ki, 3 ay müddətində bütün vərəsələr müraciət edib və miras əmlakı qəbul etmələri barədə mövqelərini bildirə bilərlər və yaxud da öz paylarına imtina edə bilərlər kiminsə xeyrinə. Bu müddətlə hesablananda mirasın açıldığı, yəni miras qoyanın öldüyü gündən hesablanır deyə həmin günü dəqiqləşdirmək lazımdır. Mirasın açıldığı yer nə deməkdir və nəyə lazımdır? Bilirsiniz ki, mirasın açıldığı yerin notariusuna müraciət olunmalıdır. Vəsiyyətnamələr orada qoyulur, vərəsələr şəhadətnamələri oradan alınır və s. və s. Ona görə də bu şeyləri bilmək lazımdır. Bir də baxırsınız ki, Azərbaycan vətəndaşı gedib xaricdə ölüb. Azərbaycanda yaşayan vətəndaş, Azərbaycan vətəndaşı gedib xaricdə ölübdür. Onun da yenə deməli əmlakın olduğu yer, vərəsəliyin açıldığı yer sayılır, Azərbaycan sayılır. Bizim qanunlarla bunlar hamısı nizamlanır. Eləcə də öldüyü gün, hansı ölkədə ölübsə həmin gün vərəsəliyin açıldığı gün hesab olunur. Amma Azərbaycan vətəndaşına çatası hər hansı bir miras əmlak, bir baxın, xaricdə yaşayan bir vətəndaşdan gəlirsə, yəni xaricdə hər hansı bir bunun qohumu vəfat edibdir, aydın olub ki, başqa vərəsələr yoxdur, tək bu vərəsədir, o dövlətin qanunlarına uyğun olaraq o vərəsəlik də qəbul edilir. Çünki bu suallar barədə, bunlar barədə mənə çox suallar verilibdir, bunların
ümumiləşdir deyirəm sizə. Deməli, dostlar, 2-3 şeydə deyinəcəyəm, bundan da yekunlaşdıraq, deyəsən, yenə də vaxtımız uzandı. Mənə üzr istəyirəm, elini bağışlayın mənə. Elə hüquq vəzifələri var ki, bu mirasın tərkibinə nə daxildir, onu deyim. Mirasın tərkibinə ölənə aid olan, onun mülkiyyət hüququna deməli, daxil olan, bütün daşıma-daşınmaz əmlaklar, bankda hesabları və s. Eləcə də hüquq vəzifələri. Hüquqlarına miras aktivi deyirlər hüquqda. Vəzifələrinə də miras pasivi deyirlər. Bunu hamı bilməlidir ki, əgər adam ölübsə, onun əmlakı qalıbsa, vərəsələr bilməlidir. Vərəsələr aldıqları paya uyğun da miras qoyanın borcları müqabilində məsuliyyət daşıyırlar. Aydın oldu mu? 500 manat borcu varsa, əmlakı 5 yerə bölüm, hələ 20 manat düşübsə, hər kəs öz 20 manatına uyğun borc qaytarmalıdır həmin o borcluya. Hər təqdirdə qanun da pozlar, rəhmətin ruhu da narahat olar. Buna çalışmaq lazımdır. Sonra o miras əmlak bölünəndə yalnız varislərə yox, həm də başqa bəzi kateqoriya adamları da paylaşır. Buna deyilir miras şərikləri. Kimdir o adamlar? Deyək ki, miras qoyana sağlığında qulluq eləyən, xəstədən ona baxan, onun əmlakını qoruyan, xət çəkən, əziyyət çəkən, evini süpürən, bilmirəm, mal mülkün sahillərində xət çəkən adamlar hamısı mütləq tapılır, müəyyənləşdirilir, siyahıya alınır, onlara da müəyyən pay verilir ki, onlara da miras şəri deyirlər. Və nəhayət, dostlar, bu günləri yanıma gələn bir qadının sualı ilə bağlı istəyirəm deyəm, bunu da yekunlaşdıraq. Adamın atası ölüb 2 il bundan qabaq. Ata öləndən sonra bu Azərbaycanın kənarında imiş vətəndaş. Bütün əmlak keçir anaya. Bunu da xaricdən deməli Rusiyada yaşayır. Bazı qardaşım xəbər göndərirlər. Oradan da etiraz etmirəm deyə ki, anamın adına keçsin, öz payından imtina edir. Halbuki qanunla həmin vətəndaşa mən özü də başa saldım. Bugün nə faqih olaraq, nə hüquqi olaraq mirası qəbul etməmişdi. Amma başqa vərəsələr etiraz eləmir deyə onu da varis kimi qəbul edirlər və o ərzəni yazır. Mal keçir ananın adına. İndi ana ölüb, 4 bacı bir qardaşdırlar. Qardaş istəyir ki, ananın adında olan bütün əmlakı keçsin öz adına. Bunun üçün də bacılarına xəbər göndərib ki, gəlib ərzə yazsınlar. Ki, onun xeyri imtina eləsinlər. Dostlar, qardaş da əzizdir, bacı da əzizdir. Hamısı bizim qanımızdır, canciyərimizdir. Amma hüquq hüquqdur, qanun qanundur. Çalışmaq lazımdır ki, vaxtında hüquqlarımızdan düzgün istifadə edək. Hüquqlarımızdan sui-istifadə etməyək. Yəni, başqalarının ziyanına, başqalarının ziyan vurmaq məqsədi ilə istifadə etməyək. Və qanunları düzgün tədbiq edək. Təbii ki, kiminsə miras əmlakiyyatdan ona satan paya ehtiyacı yoxdursa, başqa bacı və qardaşına güzəşt edə bilər. Onun xeyrinə imtina edə bilər. Yeri gəlmişdən deyim, gələcəkdə təkrar edəcəyəm. Miras əmlakda imtina məsələsi miras açılandan sonraki birinci 3 ayda ola bilər. Ondan sonra bu mümkün deyil. Ondan sonra gərək miras əmlak adınıza rəsmiləşdirilə. Bundan sonra siz ya bağışlama, ya satqı ilə qardaşınızı bazına verə bilərsiniz. Mən, əziz həmvətənlər, sizlərdən hamınızdan xahiş edirəm. Burada nə utanmaq var, nə xəcalətli bir iş var. Burada heç bir biədəb hərəkət yoxdur. Valideyniniz və yaxud da əmlakından sizə miras sata biləsi, işlərini adam vəfat edən kimi birinci işiniz fatihə vermək, adamın dəfnini təşkil eləmək, ikinci işiniz isə notariusa ərizə yazmaq olsun. Ərizədə yazırsınız ki, mən Əliyev Əli oğlunun oğluyam və ya qızıyam. Doğum şəhadət mətnini də surətini ora qoşacaqsınız. Onun övladıyam. Atam Əliyev Əli oğlu 1 yanvar 2018-də vəfat edib. Bildirirəm ki, harada olmasından və nədən ibarət olmasından nəsil olmayaraq, atamdan qalan bütün miras əmlakı qəbul edirəm. 3 cümlə. Mən Frankiyasının övladıyam, Frankiyasının övladı ölübdür, mən onun əmlakı qəbul edirəm. Bunun üçün
nə hüquqşünas olmaq lazımdır, nə vəkil olmaq lazımdır. Bunu mütləq dostlar eləyin. Mütləq eləyin. Sonradan imtina etməyə sizin vaxtınız olacaq. 3 ay vaxtınız var. Bacınızın, qardaşınızın xeyrinə. Amma o 3 ay keçəndən sonra imtina hüququnu itirəcəksiniz. 6 aydan sonra da şahadətnamə ala bilməyəcəksiniz. Notarius da deyəcək ki, ya rüşvət ver, düzüm qoşum, ya da get məhkəmələrə rüşvət ver, orada düzüb qoşsunlar. Bu məmləkət düzüb qoşma məmləkətidir. Aydındırmı? Ona görə də mirası qəbul etmənin iki növü var, dostlar. Bir, rəsmi qəbul, bir, faktiki qəbul. Nədir rəsmi qəbul, nədir faktiki qəbul? Bayaq izah elədiyim rəsmi qəbuldur. Atam öldü, anam öldü, bacım, qardaşım öldü, məndən başqa varisi yoxdur. Notarisi ərzə yazdı. Fərq eləməz, hansı notarisi yazı yazdı. Miras əmlakın olduğu, bayaq dedim, mirasın açıldığı yerin notarisi yazsa daha yaxşı olar. Amma başqa bir notarisi yazmağınız sizin hüququnuzu aradan qaldırmaz, narahat olmayın. Təyinatı üzrə onu göndərəcəklər, aidiyyatı üzrə göndərəcəklər sizin ərzənizi həmin notarisi. Bir vahid sistemdir Azərbaycan, vahid dövlətdir, Ədliyyə Nazirliyi sistemi də vahiddir. Bu baxımdan ilk növbədə bərzə yazılmalıdır. Bunu dedilər, rəsmi qəbul. Gözləyirsiniz, 3 ay müddətində kim kimin xeyrindən imtina elədi. 6 aydan da sonra mən növbəti söhbətimizdə o maddə ilə bağlı nöqsanlara səs çatdıracağım ki, bu nə deməkdir? Bunu hansı Azərbaycanın bu dildə formalaşdırıb? 6 ay keçəndən sonra siz gedib vərəsəli şahadətnaməsi almaq hüququnuz var. Hüququnuzu gedib rəsmiləşdirmək imkanı haqqınız var. Və sübut eləsəsiniz ki, mübahisə yoxdur, başqa vərəsə yoxdur, 6 aydan əvvəl də onu ala bilərsiniz. Bunu deyək ki, dedim sizə, rəsmi qəbul hissəsidir. Bir də var faktiki qəbul. Nə deməkdir faktiki qəbul? Miras qoyanın əmlakının hamısını və ya bir hissəsini faktiki olaraq sahiblənən adam onu faktiki qəbul etmiş sayılır. Dədəm öldü, mən Moskvadaydım, gəldim yasa, yası keçirdim, 3-ün 7-sin 40-ın verdim, sonra da Moskvada işim var deyə qayıtmalıyam. Burada qonşu Hüseynqulu çağırdım. Dedim ki, sənəmi? Mən gedirəm Moskvaya. Mən atamdan qalan bu mülkü miras əmək kimi qəbul eləmişəm. Çox xahiş edirəm. Ayda sənə 50 manat verəcəyəm. Buranı qoru, qarovul kimi, gözəti kimi bax, qoruramasınlar. Sil süpür. Bu artıq mirasın faktiki qəbul edilməsi deməkdir. Mirası ya qanunla, ya faktiki qəbul etməyən adam vərəsəliyə çağıra bilməz. Vərəsəlikdən pay ala bilməz. Bu barədə mübahisə olanda mütləq məhkəməyə müraciət olunmalıdır. Məhkəmə miras əmlakın faktiki qəbul olunma faktını təsdiqləməlidir. Yalnız ondan sonra siz miras əmlakdan öz payınızı ala bilərsiniz. Hələlik hesab edirəm ki, miras əmlakla vərəsəliklə bağlı bu qədər kifayətdir. Yenə də bir saatdan çox vaxtımız getdi. İcazə versəm mən burada bəzi suallara baxıram. Çox yazılar var. Çatdıra bilmirəm. Baxım görüm. Cavab vermək lazımsa, doktora suallarına cavab verək, bizə inciməsinlər. İradə xarım yazdı ki, qurban mən, şəhərə qeydiyyatdayam. Mən üzr istəyirəm, İradə xarım, çalışın həmişə Azərbaycan dil əlifbasından istifadə edin və saat yazmağa çalışın. Mən başa düşürəm, bu internetdə sualdan vəli şeydir. Şəhərə qeydiyyatdayam, lakin kəndə gedib yaşamaq istəyirəm. Lakin torpa vermirlər, ev yaşamağa. Bələdiyyə nə qədər məbləğ oxuyub, bunu hansı İradə xanım, mən məsələ belədir. 2007-dən başlayaraq, üzr istəyirəm hamımızdan, 2007-dən başlayaraq bələdiyyə torpaqları hərraj vasitəsilə satılır. Arzının da orada pasport qeydiyyatının kənddə şəhərdə olması heç bir əhəmiyyəti yoxdur. Əgər siz hər hansı bələdiyyədə kənddə deyək ki, rayonda 5 ildən artıq qeydiyyatınız olmaqla yaşayırsınızsa, hərrajdan kənar sizə torpaq satılmalıdır. Satıra bilər. Amma deyirsiniz ki, qeydiyyatınız şəhərədir, burada siz bələdiyyələr qınamayın, gedir hərrajdan almaqsız torpaq. Teymurxan İbrahimov yazır ki, qurban mən çox xahiş edirəm bu mövzuya toxunun. Bəli, Azərbaycanı Türk, Kürt, Talış, Ləzi deyə ayrı seçkilik edən bir sürü insanlar var. Onların məqsədləri nədir? Teymurxan bəy, onların məqsədi çox aydındır. Mən hesab edirəm ki, bu adamlar bir, hakimiyyətə işləyirlər. Yəni, bu hakimiyyətin tapşığı ilə bu münaqişə uzaqlarını indən hazırlayırlar. Ki, hakimiyyətlərinə təhlükə yarananda, yadıyar 93-cü ildə Talış Muğanev sukası, Talışı türkünlə, kürdünlə, türkünlə vuruşdurub, suyu bulandırıb, lazım olan balığı tuta bilsinlər. Bu, Azərbaycanda indi hakimiyyətdə olanların şəxsən mən hüquqşünas kimi belə fikirləşirəm. Bulağın əməlidir, deyə
Bunların əməli olmasaydı, bax bu günləri burada Vüqar Bayram adlı vətəndaş onu yazanda həmən Milli Təhlükəsizlik Nazirliyi o xidməti adamı tapıb çağırmalı deyə görmürəm. Sən Kürt xalqın əleyhinə niyə təbəd aparırsan? Kürt mənim can qardaşımdır. Kürt mənim Qarabağda döyüşən, şəhid verən doğmada qardaşımdır. Sən nə haqqın var ki, onun əleyhinə ağzıma gələn təbəd aparırsan? Niyə? Ya tanışlar olsun. Siz bilirsiniz ki, nə qədər tanış şəhid olub Qarabağda? Mən şəxsən demişəm, dəfələrdən bir də deyirəm. Mən bu xalqın qanunlarına əməl eləyən, bu dövləti sevən, onun hər qarış torpağı uğrunda can verən tanışı rüşvətxor korrupsioner 100 min türkdən dəyərli bilirəm. Özümə doğma bilirəm və qardaş bilirəm. Kürdü də həmsinin. Mən keçən söhbətləri demişdim. 1915-ci hadisələrində ermənilər türkləri arxadan vuranda ən çox öldürdükləri həm də kürdlər idi. Türklərlə kürdləri eyni qırırdılar. Və intiqam vaxtı gələndə ermənilərə qarşı o cəza siyasətini də, intiqam siyasətini də aparanların arasında kürdlər az deyildi. Türkiyə uğrunda kürdlər türklərlə bir yerdə, Qarabağ uğrunda da türklərlə tarixdə kürdlər bir yerdə şəhid və can qoyublar. Kimin nə haqqı var ki, indi hansısa rüşvətxor bir kürdə görə, bir türkə görə bütöv bir xalqı gözdən salsın, biabır eləsin. Bu, cinayət mədəlləsinə görə cinayət əməlidir, dəfə cəzalandırılmalıdır. Əgər bizim bu dövlət bunu eləmirsə, deməli bu adamları bu hakimiyyət özü salıbdır oyuna. Niyə? Sabah dediyim kimi, hakimiyyətlərinə təhlükə yarananda kürd türk qarşıdurması yaratsın. Şiyə, vəhabi qarşıdurması yaratsın. Bu bir siyasətdir. Bir də bu adamlar siyonistlərin burada apardığı, oynadığı adamlardır. Xarici düşmənlərimizin adamlarıdır ki, Azərbaycanı daxildən patramağa çalışırlar. Bunun başqa bir izahı yoxdur. Mən qəti bir fikirdəyəm hüquqşünas kimi dövlət orqanlarında işte istənilən adamla da bu məsələ ilə bağlı açıq müzakirələrə hazıram. Mən bir 6-7 bundan qabaq bu PKK-nın təbliğatı ilə bağlı bir nəfərin əməllərinə şikayət eləmişdim Milli Təhlükəsizlik Nazirliyinə. Heç bir tədbir görülmədi. Adam oturub burada PKK-nı təbliğ eləyirdi. Özdə əlində də papka jurnalisti bu gün də ortada gəzir. Deməli, burada Azərbaycan dövlət siyasəti var. Hansısa kimlərsə maraqları var ki, Azərbaycanda PKK təbliğ olunsun. Yeri gələndə, sən kürdsən, sən PKK-çısan deyə kürd dönən türkə toxtusun burada. Amma əziz kürd qardaşlarım və əziz türk qardaşlarım, əziz kürd bacılarım, əziz talış qardaş və bacılarım, biz əl-ələ verib bir-birimizi sevə-sevə bu Azərbaycanı dövlət kimi qoruya bilərik. Bizi bir-birimizin üstünə qaldıranlara, bizim əleyhimizə bir-birimizin dili ilə təbad aparanlar o zaman öz niyyətlərini tutacaqlar ki, biz sayıqlığımızı itirək, biz inana bu alçaqların bərəkətlərinə. Mən indi bəzi tanış adı ilə təbad apar adamları görürəm internetdə. Heç bir reaksiya vermirəm. Söyür türkləri. Mən də türkə mənə söyür. Mən birə baxıram. Heç vaxt cavab vermirəm. Bilirsiniz niyə? Çünki mən elədə də tanışları söyən güya bir türkün əməlinə görə cavab vermirəm. Və tanış dostlarıma da deyirəm ki, cavab vermirəm, fikir verməyin. Elədə də kürdlərlə bağlı aparılan təbliğata qətiyyən cavab vermək heç yoxdur. Niyə? Çünki mən uşaqdan vərdiş eləmişəm. Nə mənə hürən itə hürərəm, nə şıllaq atan eşiyə şıllaq ataram. Mən insanam. Adam yadınızda qalsın dostlar, əziz vətənlər. Azərbaycanda bəzi adamlar qəsdlə sənə şərh atmağa çalışır. Böhtən atır. Bu təbliğat aparır. Sizin ona cavab verməyiniz apardan təbliğatı ikiyə qatlamaqdır. Kim satır mı? Deyək ki, bir nəfər Əlkərimi söyür. Əlkərimin tərəfdarlarından kimsə onu, sən niyə Əlkərimi söyürsən deyə mən də səni söyləyəm. Eləyirsə, Əlkərimi iki dəfə söyülür. Niyə? Mən birinci söyəni eşitməmişdim. Amma ikinci o cavab verəni görəndə təzədən gedib onu oxuyuram, görəm nə deyib əlinin haqqında. Aydın oldu? Ona görə də belə adamlara cavab vermək qətiyyən lazım deyil. Onların ən böyük cəzası ignor eləməkdir. Onları saymamaqdır. İctimai qınaq, laqeydlik. Çünki adam özünü yenə deyirəm, heyvan kimi aparır. Gözü var, görmür, ağlı var, dərk eləmir. Amma bunlar çox gözəl dərk edirlər nə etdiklərini. Bunlar Azərbaycanda kürdə qarşı
çalışa qarşı, kürdə, türkə qarşı, nə bilim, bəzən avara ləzgə qarşı təbad aparmaqla vətənimizin əsaslarını sarsıdırlar. Çünki Azərbaycanın bir dövlət kimi varlığı buradakı xalqların qardaşlığı və birliyindən keçir. Bu mənada mən rəhmətli Heydər Əliyevin Azərbaycançılıq siyasətinin tərəfindəyəm. Biz hamımız milli dini mənsubiyyət mənsubu olmayaraq Azərbaycançılıq ideyası tərəfində birləşməliyik. Bir yumruq kimi. Səmər Əvəz qızı, axşamı sevgilim, çox sağ olun, Məhməd. Sağ olun. Məhməd bəy, təşəkkürlər. Ağa Musa yazır ki, nə görüntü var, nə səs. Niyə? Dostlar, hamı da belədir. Deyir, görüntü və səs yoxdur. Rəşid Turabov yazır ki, İmam bəy, yap hökuməti ilə, ailə hakimiyyəti ilə bütün məhrumiyyətlərə rağmən açıq-aşkar Azərbaycan xalqını səmimi sevərək, yalnız və yalnız Azərbaycan xalqının maraqları üçün çalışan Qurşan hörmətli Əli bəy Kərimli barədə nə deyə bilərsiniz? Sadəcə, böyük-böyük bir maraqlıdır. Qabaqcadan cavabını təşəkkür edirəm. Mən Əli bəy haqqında nə deməliyəm ki, qardaşım? Əli bəy bugün ortada olan real liderdir, döyüşən liderdir, lakin gücü kifayət eləmir ki, bu rejimi dəyişdirə bilsin, qarşıda qoyduğu məqsədə tuta bilsin. Deməli, fəaliyyətində nəsə çatışmır. O çatışmayan şey də xalqdır. Xalq, xalq dəstəyi, yəni ümumi xalq dəstəyi. Əgər Əli bəy, mən o müraciətində dediyim kimi, xalqın mütləq əksəriyyətini, bütün sosial qrupları, mən o müraciətində demişəm, bəzi adamlar elə başa düşdülər ki, mən ancaq partiyalardan danışıram. Xeyrə, söhbət təkcə Əli Kərimlinin kənarda qalan, Milli Şuradan kənarda olan partiyalarla təmasından getmir, onları birləşdirməyə öz ətrafını toplamaqdan söhbət getmir. Bütün sosial qruplar, müəllimi, həkimi, fəhləsi, işçisi, nəm xarita yaşayanı, qərbi, yerlisi və s. Bütün deyək, etnik qruplar, siz bilirsiniz ki, Lənkəran tarixən inqilabi yeri olub. Naxçıvandır, Lənkəranlı Şəkidir, Bakıdır. Bunlar həmişə, bilirsiniz də, inqilab ucaq olubdur. Tarış xalqı ümumiyyət döyüşkən xalq, mübariz xalqdır. Əli Kərimli son dəfə nə vaxt olub Lənkəranda? Milli Şuranın rəhbəri nə vaxt olub Lənkəranda? Deyirlər ki, hökumət bizi qoymur ora. Mən başa düşə bilmədim. Hökumət necə qoymur siz ora? Yola şıraban qoyub, maşın içində çıxadırlar. Gedib orada miting eləməyin. Dostlar, mən Əli bəyə müraciət edirəm, bura yerə. Cəmil müəllimə, nə bilim, Saqəmbərə, Arif Hacılıya, hamısına. Yalnız gəzməyə gedin. Gedin oturun Lənkəranda çay için. Parkda gözəl parkları var, gözəl havası var. Lənkəran zamanında çox qonaqpərvər, astarası, leri və yardımcısı hamısı. Gözəl insanlardır. Elə bu çayxanaya bir çay için keçin o birisində. Oradan çay için yedin o birisində. Heç niyə harada yatsıva gedin yatda oturun, bir fatə verin. Gedin toylara, bir tükürə toy var, bir 100 manat toya salın, bir əl oynayın. Amma mikrofonu elan eləsinlər ki, bugün bizim toyumuzda Bakıdan gələn qonağımız hörmətli Əli Kərimli iştirak eləyir. Səqəmbər iştirak eləyir. İləyin bunları. Başqa yolumuz yoxdur. Ona görə də hesab edirəm ki, mən nə deməliyəm Əli bəy haqqında? Əli bəy haqqında dediyim, mən demişəm, Əli bəyə kömək lazımdır. İradə xanım yazır ki, qanun haqqında kitablar niyə dərz olunmur? Olunursa məncə hamını xalıb məlumatlandırırlar. Yox, İradə xanım, bilirsiniz ki, bizdə gözəl digər dəfə qanun nəşriyyatı var. Olan bu kitablar nəşrinə məşğuldurlar və o kitablar Apellyasiya Məhkəməsinin həyətində bizim Əli müəllim adlı dostumuz satır. Ayrı-ayrı satanlar var. Eləcə də Elmir Akademiyasının bu metrosunun yaxınlığında böyük kitab evi var, o da satılır. 28 mayda böyük kitab dükkanları var ki, o da satılır. Siz ora gedin, mütləq görəcəksiniz. Əli kitablar var orada. Rəşid Turabov yazır ki, xahiş edirəm, onun sualımı cavablandırdıq. Natiq Bədalov yazır, bütün cavablara görə minnətdarım, Allah sizi qorusun, bağışlayın ki, sizə heç kimi də bilmirik, dar ayaqda sizi tək qoyuruq, Allah sizi darda qoymasın. Natiq bəy, əvvəla arzunuza görə, niyyətinizə görə çox sağ olun. Bizim sevgili Peyğəmbərimin sallallahu aleyhi ve sellem deyir ki, əməllə niyyətinəndir, sizə bu niyyətiniz böyük şeydir. İkincisi, mən və mənimki kimi bəzi adamlar siyasətə qoşulanda qətiyyən düşünmür ki, başıma bir şey gələndə
Xalq mənə dəstək verməlidir, kömək eləm. Qətiyyən, xalqın bizə borcu yoxdur. Mən heç kəsindən ummuram da, küsmürəm də, ona haqqım da yoxdur. Xalq bəyən mənə gəlb xarş edib ki, sən düş ortalığa hüquq müdafiəçisi ol, ya hüquqşünəs ol, ya düz siyasətçisi ol, siyasətə də məşğul ol. Yox, bu mənim öz içimdən gələn bir istəkdir. Hər bir adamın özünün bir Allah Tala tərəfindən verilən, təyin olunan bir funksiyası var. Mən öz vəzifəmizdir eləyirəm. Sizdən də, xalqımdan da heç bir kömək gözləmirəm. Əlimdən gələndə son nəfəsimə qədər eləməyə çalışacağam. Allah xoşunuz olsun. Salam Kamal. Kamal, salam, axşamınız xeyir. Rəza xanım yazdı ki, Avropa xarici ölkələrdə hər bir ailənin vəkili var. Ödənişlə məncə. Azərbaycanda da olsa pis olmaz. Yalnız İradə xanım, çox gözəl mövzuya toxundunuz. Əvvəl olsa deyim ki, şəxsən mənim özümdə yüzlərlə belə ailə var ki, mən onlara hüquqi belə yardım göstərirəm. Etibarnamə veriblər mənim ofisimdə. Və işləri olanlar olana görürsən zəng eləyirlər. Gecə gündüz mənim üçün fərqi yoxdur. Mən onlara yardım edirəm. Mən bu məsələni hələ 1996-cı ildə qaldırmışdım Azərbaycanda. Ailə vəkili məsələsini. İnanın mənə, bu Azad Tağıkindi qovdular, pis vəziyyətdə çıxı getdi. O vaxt mən məsələni qaldıranda mənə belə bir ağ qarğa kimi baxdılar ki, bu nə danışır, nə ailə vəkili, nə zat? Hal edin, başa sala bilmədim. O vaxt mən vəkillərin sübut toplamaq hüququ olduğunu məsələni qaldırdım. Mənə, bilirsiniz, vəkilləri özləri mənə irad bildirdilər ki, rəhbərlikdə, sən nə danışırsan? Deyirlər, vəkil sübut toplamalıdır. Sonradan aydın oldu ki, düz bir aydan sonra Tambov vəkilləri o istedirdə baxdıydı. Tambov vəkilləri bu ailə vəkili məsələsinin institutunu qaldırdılar, tədbiq elədilər. Belə də vəkilin sübut toplama vəziyyəsi sonradan qanuna salınsa da bu günə qədər Azərbaycanda 1000 vəkildən 5-i bunu eləyər. Nə deməkdir sübut toplama? Siz baxın gün nə baş verir ölkədə? Üstəndə gedir vətəndaşı çağırır, döyür, söyür, qorxudur, salır, mandraja, nə bir psixoloji bir təzik altına istədiyi ifadəni ondan alır. Ondan sonra həqiqət demək istəyən şahidi qorxdurlar ki, sən ifadəni dəyişsən, bu dəfə də səni yalan ifadəyə görə tutacaq. Halbuki vəkil qabağa düşür, o adamı dindirsə, öz adını ala bilməlidir izahatı. Vəkil öz adına. Rəsmi ifadə almalıdır vətəndaşdan. Və vəsadətlə, bu cavan vəkillər üçün bunu deyirəm. Xahiş edirəm nəzərə alsınlar. Xalqa kömək eləsinlər. Gelir vətəndaşdan izahatını alır, istədiyi sübutlar toplayır, götürür və s. Gətirir onu vəsadətlə verir müstəntiqə. Bu qayda toplanan sübutlar artıq iddian tərəfini müəyyən çərçiviyə düşməyə məcbur edir. O çərçivədən çıxmağa qoymur. Bunu vəkil eləməlidir. Eləmirlər, təəssüf ki, eləmirlər. Hər halda İradə xanım, o ailə vəkilləri üstün var və çox düzgün ideyadır. Fikrət bəy, Cəfəri, salam, axşamınız xeyir olsun. Rəşid Turabov, sualına cavab vermədiniz, bəy. Başa düşmədim. Hansı sual deyirsiniz, Rəşid bəy? Səməd bəy, təşəkkürlər, çox sağ olun. Qeyə Sadıqov, salam, axşamınız xeyir olsun. Yaxşı, daha maraqlı deyil, sizə də tövsiyəm biraz o... Rəşid Turabov yazır ki, yaxşı, daha maraqlı deyil, sizə də tövsiyəm biraz oyanaq. Azərbaycanda qanun vali hakimiyyəti olduqsa işləməyəcək. Oyanaq, ona görə deyirəm ki, siz nə qədər məsləhət versəniz də qanun işləməz. Pul və tapışdan keçməsin. Rəşid bəy, bəs mən nə ilə məşğul olam ki? Mən deyirəm ki, qanunu bilin, sonra da hüquqlarını qorumaq üçün qalxın mübarizəyə. Ki, başınıza boynaşmasınlar. Dedim, ağ bayaqları, hansı mədəni millətin başına son 25 ildə bizim başımıza açılan oyunlardan mində bir açılsaydı, 5 dəfə hakimi dəyişmişdi. Yadə xanım yazdı ki, notar sədəcə verirsən, birincədən sonra bir tərəf gedib geri götürür. Heç hakim də baxmır. Belə bir iş olub, gedib ali məhkəməyə qədər gedib çıxıb pul gücünə. Heç kim baxmır. Hansı tərəf maraqlısı? İradə xanım, bu çox yaralı bir yerimizdir. Məhkəmə məsələsi Azərbaycanda məhkəmələr müstəqil deyil. Hakimlər müstəqil deyil. Məhkəmələrin qərarlarının çoxu məhkəmə gününə 3-4 gün qalmış, xüsusilə ali məhkəmədə. 3-4 gün qalmış hazır olur. O gördüyünüz məhkəmələr bir dekorasiyadır, oyunbazlıqdır. İnstrofkadır. Əslində baxsanız, Azərbaycanın bu məhkəməsində mən də məqam gələndə mövzudan deyəcəm sizə, bir məruzə sistemi deyilən bir axmaq praktika var. Məruzə sistemi. Hakim işi alır, tez qaçır, ali məhkəmənin sədrinin qəbuluna, Ramiz Rzeyevi. Ki, bu işdə budur, budur, neyini? O da ki, beləmsindir. Başa düşünmədim, əgər hamısını hakim Ramiz Rzeyev, onun müavinə deyəcəksə, onda üç dənə hakimə biz nə maaşını oturduq ora? Elə hamısını Ramiz Rzeyev pıçıtlasın, vursun da.
Məsələ bundadır ki, Azərbaycanda yoxdur, məhkəmə yoxdur. Bu bir bazar kimi bir şeydir. Yazı hakimlərin arasında bəzi namuslu adamlar var. Çarşıda imkan düşəndə nəsə edə bilsinlər. Nəsə edə bilsinlər. Amma 90% Azərbaycanda hakim müstəqil deyil. Ona görə də o siz dediniz ali məhkəmədə olan hadisə o təbiidir. Bir kürt PKK-lı deyilsən, o kürt deyil, ay kəl. Maşallah, ne bir söylə, bak görürsün. Sözlər Baveriya PKK-lı yazır hamımız. Hırsız, bilirsiniz, o sözlər Baveri, mən bilməm siz kimsiniz? Nə biz PKK-lıyıq, biz terörçü deyilik, nə də ölkə başçısı haqqında dediyiniz bu sözlər ədəb qaydalarına uyğun deyil. Biraz özünüz yaxşı aparın. Xahiş edirəm. Sonra Rəna xanımə salam Qurban bəy. Mövcud olmayan bir əsrin çiğ kərpic evi dövlət ekspertizası tərəfindən qiymətləndirilmədən imtina edilsə də naməlum Ağa Emin tərəfindən 20 ildən sonra 40 min manat rüşvət vasitəsilə hesabat verilib. Hesabat verilib. Halbuki 485-ci il evin qiymət 4000 rubl alınması 50%. 7 ildir qanunsuz olaraq əmək haqqıma təqaüdüm tutulur. Hazırda işləmirəm. Təqaüdüm 50% tutulur. Onun faizi ola bilərmi? Rəna xanım, sualı da heç anlamadım. İnboxuma yaza bilərsiniz. Mən sizə acı cavab verərəm. İsmail Azar. Salam Qövbən, Nahid Cəfərovun ileri sürdüyü kütləvi itaatsizlik aksiyaları ideyəsində sizin fikirlərinizi bilmək maraqlı olardı. İsmail bəy, bu Nahid Cəfərovun bu ideyası deyək ki, siyasi mübarizədə tədbiq olunan və çox təsirli mübarizə vasitələrindən biridir. Amma bu Nahid bəy bir tərəfdən güya belə ağlı ideyaları ilə sürməklə, digər tərəfdən də Əli Kərimli gözdən salmaq siyasət apardığına görə mən adamın səmimiyyətinə inanmıram. Bu bir, ikinci də ki, kütləvi itaatsizliyi təşkil etmək üçün normal təşkilata sahib olmaq lazım. Yəni, respublika ən azı 4/3-ünü əhatə edən təşkilatın olmalıdır, axı divə kimi. Nahid Cəfərov kimdir? Onun nəyi var ki, bu ideyanı verə və onu izlə eləyə? Əgər izlə elə bilərsə, çox gözəl olar. Gəlsin, təşkil eləsin. Birinci, mən tabı olmayacağım hökumətə. Seymur Günəşli yazır ki, Azərbaycanda var, yox. Azərbaycan Seymur, gördüyünüzdə maşaq nə yoxdur. Nə var hamısı göz qabağındadır. Seymur Süleymanov yazır ki, 97-dən kimi Hürriyyət qəzetini oxuyurdum. Axır işimdən çıxarılmaqla nəticələndim. Çünki mənə dəfələrlə deyirlər ki, orada həqiqətlər yazılırdı. Ona görə məcbur oxuyurdum. Bəli, bizim vaxtımızda oxuyurdular. Neymət Pənahlı da qoşuldu. Salam, Neymət Pənahlı, axşamınız xeyir olsun. Xoş gördük. Sabah Rəhim Qazıyevin anasının yas mərasimidir. Orada inşallah görüşərik. Saat 2-də bu qut qapısı tərəfdə. Vatandaşda. Dostlar, burada da yaxşı yadıma saldılar. Dostlar, kimin belə məxsusu sualları var? Burada mən çatdırıb cavabla verə bilmərəm. Mənim üzrünü sayın. Söhbətimizi yekunlaşdıraq. Amma sonda xahiş edirəm ki, bu görürsünüz da calxan.com. O mənim hüquq saytımdır. Qurbanmamadov.com isə siyasi saytdır. Orada siyasi məqalələr gedir, müəyyən verilişlər gedir orada. Video paylaşıram. Calxan hüququn girirsiniz sual-cavab bölməsinə. Orada sualınızı verirsiniz. 48 saat müddətində mən oraya cavablandıracağım Allahın köməyi ilə. Narahat olmayın, əlimizdən nə gələn eləyəcək. Ona görə də burada kimlərinsə mən suallarını vaxtında görə bilmədim, cavablandıra bilmədim, məni üzrlü sayın, bağışlayın. Mütləq növbəti söhbətlərimizə qədər bu cavabları mən verəcəyəm. Onu da nəzərə alın ki, mən hər bu canlı söhbətin sonradan bir gün sonra ya çatdıranda bu gecə elə YouTube variantını hazırlayıram. Azər Freedom adlı bizim oğlumla qoşqanın bir də kanalımız var. Oraya yerləşdirirəm, oradan da izləyə bilərsiniz. Hələlik, mən sizi Allaha tapşırıram. Allah mənimdə olun. Gecəniz xeyri qalsın. Bir-birinizi sevin. Talışlı, kürtlü, türklü, ləzcili, avarlı, inqloylu. Biz bir-birimizi sevəndə güclü olacaq. Biz bir yerdə olanda güclü olacaq və heç şübhəm yoxdur ki, mənim. Biz əl-ələ verib bu rejimi də dəyişmək
o məqsədimizə çata biləcəyik mütləq. Azərbaycanda son ora bir şey deyim ki, prezidentliyə namizəd olmağa ən az haqqı olan adamlar indiki hakimiyyəti olanlardır. Təkrarlayıram, Azərbaycanda prezidentliyə namizəd olan adamlar arasında ən az haqqı olanlar bu rejimi idarə edənlərdir. Hamısı ucudan tutma, aşağıdan yuxarıya qədər. Çünki bu rejim Azərbaycan xalqına səfalət, cəhalət, yoxsulluq, işsizlik, inflyasiya, devalvasiya, korrupsiya, monopoliya, rüşvətxorluq, əqidəsizlik, yaltaqlıq, qorxaqlıq, ümumiyyətlə bir sözlə insan xislətində olan bütün mənfi keyfiyyətləri gətirib. Azərbaycan xalqı sabah ümidi yoxdur. Onu da bunlar yaradıblar. Hesab edirəm ki, Azərbaycan müxalifəti, Azərbaycan xalqı öz içindən, öz bağrından bir namizəd irəli verib, onun arxasında bir nəfər kimi dayanıb, ilk növbədə seçki mühitinin yaradılması uğrunda mübarizə aparmalıdır və mən inanıram ki, biz mübarizəni düzgün təşkil etsək, bu seçki mütləq təxirə düşəcək. Bu qaydada, indiki vəziyyətdə bu seçkini keçirmək olmaz. Ona görə də mən sizə hamınızı Allaha tapşırıram, sizə can sağlığı arzulayıram. Çox sağ olun, gecəniz xeyir qalsın. Növbəti söhbətimiz yenə vərəsə ilə bağlı olacaqdır. Qanun üzrə vərəsələr kimdir? Onlar vərəsə necə çağırırlar, bölgə necə apardır və s. Növbəti söhbət 5-ci gün saat 20:00-da. Allah hamımıza can sağlığı versin, görüşə bilək. Sağ olun, xoşça qalın.